Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Gürcüstanda Azərbaycanlı qətl törədib. Azərforum xəbər verir ki, Gürcüstanda Azərbaycanlıların yaşadığı ərazidə dəhşətli qətl hadisəsi baş verib. Belə ki, silahlı şəxs Səfərovlar ailəsinə gələrək evdə olan sakinləri atəşə tutub. Hadisəni törədən Yaqub Xeyir Xəbərov Saqareco rayonunun Tüllər kənd sakinidir. O, 6 ay əvvəl boşandığı arvadının yeni ailə həyatı qurduğu Yaşar Cəfərovun evinə gələrək atəş açıb. Bu zaman Yey, Cəfərov aldığı çoxsaylı güllə yaralarından hadisə yerində dünyasını dəyişib. Onun həyat yoldaşı isə yaralanıb. Ölən şəxsin ailə üzvləri bildiriblər ki, Yey, Cəfərov 10-dan çox güllə yarası alıb. Şübhəli şəxsin axtarışları Gürcüstan Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən davam etdirilir. Faktla bağlı araşdırma aparılır.